Realdasız, realda intervyu vaxtıdır. Artıq Dağlıq Qarabağ deyilən bir ərazi vahidi yoxdur. Ona görə də məhz Dağlıq Qarabağın Azərbaycanlı icması İctimai Birliyi də bugün, yəni aprel ayının 30-u iclas keçirərək İctimai Birliyin buraxılmasını elan etdi. Elə ona görə də hazırda müsahibim Xankəndi millət vəkili Tural Gəncəliyevdir. Tural müəllim, çox istəyirəm ki, elə İctimai Birliyin həm indiyənə qədərki fəaliyyəti barədə, həm də bundan sonraki yol xəritəsi barədə danışaq. Təşəkkür edirəm. Siz qeyd etdiyiniz kimi, bugün 30 aprel tarixində Dağlıq Qarabağ Azərbaycanlı İcması İctimai Birliyi üzvlərinin iclası keçirilmişdir. Bildiyiniz kimi, uzun illər ərzində mövcud olan və 2006-cı ildə qeydiyyata alınmış Dağlıq Qarabağın Azərbaycanlı İcması İctimai Birliyi uzun illər ərzində ölkəmizə qarşı Ermənistanın etdiyi təcavüz, işğal siyasətinin ifşa edilməsində, 1 milyondan çox insanın təməl insan hüquqlarının pozulması məsələsinin işıqlandırılmasında, bizim öz geri dədə-baba torpaqlarımıza, əzəli torpaqlarımıza qayıtmaq istəyimizlə bağlı beynəlxalq ictimaiyyət, beynəlxalq təşkilatlara müraciətlərin ünvanlanması da ümumən həm ölkə daxilində, həm də beynəlxalq səviyyədə çox səmərəli tarixi bir missiyanı həyata keçirmişdir. Və təbii ki, bu missiyanın həyata keçirilməsi Azərbaycan Respublikasının ölkə rəhbərliyi və xüsusilə də Cənab Prezidentin rəhbərliyi altında Ali Başkomandan olaraq 44 günlük vətən müharibəsi ilə yekunlaşaraq bizim öz torpaqlarımıza geri qayıtmağımız, vətən həsrətimizə son qoydu və qayıtmağımıza nail olduq. Ona görə də bugün biz icma üzvləri iclas keçirərək artıq Cənab Prezidentin qeyd etdiyi kimi Dağlıq Qarabağ adlı inzibati ərazi vahidinin olmadığını, Dağlıq Qarabağ erməni icması və Azərbaycanlı icması deyilən icmaların artıq ictimai aktuallığının və əhəmiyyətinin olmadığını və beləliklə də bu yeni reallıqlar və gerçəkliklər fonunda artıq Dağlıq Qarabağ Azərbaycanlı icmasının buraxılması haqqında qərar verdik. Və hesab edirik ki, bundan sonra biz icma təşkilatımızın buraxılmasından sonra artıq Qarabağlılar olaraq, Azərbaycan vətəndaşları olaraq öz torpaqlarımıza geri dönmək, ləyaqətli şəkildə torpaqlarımızda yaşamaq, quruculuq bərpa işləri aparmaq və Cənab Prezidentin qeyd etdiyi kimi Qarabağı Azərbaycanın, nəinki Azərbaycanın, bütün dünyanın ən gözəl guşələrindən biri etmək missiyasına dəstək vermək istəyirik. Şuşa Azərbaycan Respublikasının mədəniyyət paytaxtıdır. Şuşanın gözəlləşdirilməsi, dünyada tanınılması istiqamətində aparılacaq işlərin tərkib hissəsi olaraq öz töhfəmizi vermək istəyirik. Artıq 30 illik vətən həsrətimizə son qoyulmuşdur və biz geri qayıtmağa hazırlaşırıq. Ləyaqətli şəkildə geri qayıtmağa da hazırıq. Bütün bu müqəddəs missiyanı dəstəkləmək üçün beləliklə biz Qarabağa Dönüş adlı ictimai birliyin yaradıldığını bəyan etdik. Və hesab edirəm ki, bu müqəddəs missiyaya yeni Qarabağa Dönüş adlı ictimai birlik öz töhfəsini verəcək və beləliklə də biz öz torpaqlarımıza geri qayıdaraq firavan həyatımızı orada sürdürəcəyik. Eyni zamanda artıq Qarabağda olan yaşayan erməni vətəndaşlarının, Azərbaycan Respublikasının erməni əsilli vətəndaşlarının da ölkəmizin siyasi, iqtisadi, sosial həyatına, mədəni həyatına reinteqrasiya olması, ümumiyyətlə, digər etnik azlıqlar kimi erməni vətəndaşlarının digər vətəndaşlarla bir yerdə Azərbaycan Respublikası Konstitusiyası, Azərbaycan Respublikasının suverenliyi çərçivəsində firavan yaşayacağına əminik. Və ona görə də artıq qeyd etdiyimiz kimi statusdur, icma anlayışlarıdır, bunlar aktual deyildir və ona görə də onların bizim təşkilatın buraxılması çox lazımlı, vacib bir qərarımız idi. Tural müəllim, əvəzində yaradılan Qarabağa Dönüş İctimai Birliyi, təbii ki, bunların hər ikisinin fəaliyyətində müəyyən fərqlər olacaqdır. Yeni yaradılıb, hələ struktur tam qurulmayıb, bundan sonraki planlar olacaq. Yəni, ilkin olaraq nə deyə bilərsiniz? Bu iki qurum arasındakı, İctimai Birliyi arasındakı fərq nədən ibarət olacaq? Ümumiyyətlə, bizim mətbuat üçün açıqladığımız müraciətdə qeyd olunduğu kimi, Dağlıq Qarabağ Azərbaycanlı İcması İctimai Birliyi buraxılmışdır və artıq bizim qarşımızda yeni vizyon, yeni missiya vardır və həmin bu missiyanı dəstəkləmək üçün məhz Qarabağ Dönüş adlı İctimai Birliyi təsis edilmişdir. Qeyd etmək istəyirəm ki, bu
kifayət qədər yəni müraciətimiz kifayət qədər sadə və normal dildə ictimaiyyətə açıqlanmışdır. Və bundan sonra o texniki detallardır, struktur məsələlərdir və digər məsələlərə təbii ki, məlumat yayılacaq, lazımi şəkildə ictimaiyyət məlumatlandırılacaq, açıqlamalar veriləcək. Amma hal-hazırda bizi yeganə maraqlandıran məqam ondan ibarətdir ki, biz tezliklə öz torpaqlarımıza geri dönək, dağılmış mədəni, tarixi irsimizi bərpa eləyək, insanlarımızın gələcəkdə, yaxın gələcəkdə, Qarabağda, bütün şəhərlərdə, kəndlərdə, qəsəbələrdə, Xan kəndində, Şuşada və digər yerlərdə firavan yaşaması üçün normal şəraitin yaradılması işinə öz töhfəmizi verək. Və buna görə də Qarabağa dönüş bizim qarşımızda hal-hazırda müqəddəs bir missiya kimi Cənab Prezidentimizin rəhbərliyi altında bu missiyanın tərkib hissəsi olaraq ona dəstək vermək üçün öz hazır olduğumuzu bəyan edirik. Və ümidvaram ki, yeni təsis olunmuş Qarabağa dönüş ictimai birliyi də öz intellektual insan potensialı olaraq, üzvlərimizin bu işdə töhfəsi olaraq ən yaxşı şəkildə təmsil olunacaq. Tək ki, bütün mübarizələrin sonu, nəticəsi bu cür olsun və bu çox gözəl bir nəticədir ki, biz məhz qalib olduqdan sonra istiqaməti bu yöndə dəyişirik, dönüş istiqamətində. Geriyə baxanda, o fəaliyyət dövrünüzdə, hansı ki, işğal altında olduğu o zaman torpaqlarımız, hansı hadisələr var ki, xüsusilə yaddaşınıza həkk olunub o mübarizə zamanında? Təbii ki, çox unudulmaz, şanlı bizim icmamızın keçmiş fəaliyyəti, onun missiyasında unudulmaz yadda qalan hadisələr çox olmuşdur. Xüsusilə də bizim Ermənistan hələ torpaqlarımızı işğal edən dövrdə erməni icmasına dəfələrlə müraciət etməyimiz, sülh şəraitində birgə yaşayışa çağırmağımız, amma bunun cavabı olaraq bizə nəinki müsbət reaksiyanın verilməməsi, əksinə hətta təhdidlərin, ölüm hədələrinin, terrorla bizi hədələmək hədələrinin olduğunun şahidi olmuşuq. Bütün bu çətinliklər bizi sındırmadı, bizi öz yolumuzdan saptıra bilmədi, biz öz qələbəmizə gedən yoldan əmin idik. Cənab Prezidentin həmişə işğaldan əvvəlki dövrlər, torpaqlarımız işğalda olan zamanlar da əminliklə bildirirdi ki, biz öz torpaqlarımıza geri dönəcəyik, mübarizəmizi axıra qədər davam elətdirəcəyik. Mən də bax bunların fonunda əmin idim ki, biz xalq, prezident, ordu olaraq bir yumruq kimi birləşib öz məqsədlərimizə çatacaq. Ona görə öz fəaliyyətimizi həqiqətən də böyük entuziazmla, böyük ruh yüksəkliyi ilə davam elətdirirdik. Mən 2010-cu prezident parlament seçkilərində təbii ki, bu yolumuz Xankəndinədir lozungu ilə çıxış eləyəndə hətta erməni icmasından, Ermənistan tərəfindən gələn təhdidlər və hədələrə məruz qalırdım. Çünki ermənilər ümumiyyətlə qəbul eləyə bilmirdilər ki, biz Qarabağa geri dönə bilərik. Bu, onların anlaya bilməyəcəyi, başa düşməyəcəyi bir hadisə idi. Ancaq 44 gün ərzində Azərbaycan ordusu Ali Başkomandan dəmir yumruğu ilə göstərdi ki, biz nail olduq bu gerçəklik yarandı, yeni reallıq yarandı və vaxtı ilə bizə yuxu kimi görünən arzularımız artıq gerçək oldu. Və dediyimiz kimi, bu gözəl missiyanı, bu gözəl tarixi məqamı sizinlə bir yerdə yaşayırıq. Həqiqətən çox xoşbəxt insanlarıq ki, son 200 il ərzində Azərbaycan tarixində biz nəzər salsaq, belə bir möhtəşəm qələbəmiz olmamışdı. Tarixən təəssüflər olsun ki, Azərbaycanın ətrafında olan, Azərbaycana qarşı əks fəaliyyətlə məşğul olan, ölkəmizin torpaqlarına göz dikən Ermənistan və onun havadarları həmişə Azərbaycana qarşı fəaliyyət göstərmişlər və ona görə bu son tariximizə nəzər salanda bu möhtəşəm tarixi hadisənin, qələbənin nə qədər önəmini başa düşürük. Təşəkkür edirik, Tural müəllim, sizə. Və qeyd edim ki, hazırda müsahibim Xankəndi millətvəkili Tural Gəncəliyev idi. Onunla Dağlıq Qarabağın Azərbaycanlı icması ictimai birliyinin bugündən etibarən buraxılması haqqında və Qarabağa dönüş ictimai birliyinin yaradılması haqqında söhbət açdıq və xəbər verdik ki, artıq ölkə başçısının da vurğuladığı kimi Dağlıq Qarabağ adlı ərazi vahidi yoxdur. Çünki 44 günlük mübarizəmizin nəticəsində biz Qarabağa tamamilə sahib olduq, əzəli torpaqlarımıza döndük. Hələlik bizdən bu qədər, xəbər olan tələbatınızı real ödəyin.